Salam değerli həmkarlar, hər vaxtınız xeyir olsun. Nəsimi testlərinin izahının ardına baxaq. 22-ci test: uyğunlaşdırıb düzgün variantı müəyyən edin. Əsərlər və obrazlar. Müsbət, mənfi burada qeyd olunub. Eyni zamanda demək öz nəslinin adını qürurla çəkərək fəxr edən müsbət obrazdır. Demək, öz nəslinin adını qürurla çəkərək fəxr edən müsbət obraz 1-ə yazılmalıdır. Burada olacaq. Öz nəslinin adını qürurla çəkərək fəxr etsə də mənfi obrazdır. 2-də bura yazılmalıdır. Baxaq, 1-də Gəldiyev. Gəldiyev mənfi obrazdır, amma o öz nəslinin adını çəkib ondan fəxr elədiyi bir yoxdur, elə bir o epizod yoxdur əsərdə. Ona görə bir heç yerə getmir. 2 Qacar. Vaqif əsərində Səməd Vurğunun. Qacar da mənfi obrazdır. Mənfi obrazdır, amma o öz nəslinin adını çəkərək, qürurla çəkərək fəxr edir. Mən Qacar nəsliyəm, şahlar şahıyam. Mən də yeryüzünün bir Allahıyam deyir. Demək 2-2-yə gedəcək. Burada 2 olacaq. Çünki mənfidir və öz nəslinin adını qürurla çəkərək fəxr edir. Lirik qəhrəman Sığmazam. Bəli, Nəsimi. Nəsiminin Sığmazam qəzəlinin lirik qəhrəmanında deyir ki, gerçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm, bundan uludur ayətim. Müsbət qəhrəman 3. Demək 3 də bura gedəcək. Lirik qəhrəman Azərbaycan bayrağını. Azərbaycan bayrağının şeirində Əhməd Cavad müsbət qəhrəman da olmağını, amma nəslinin adını çəkərək ondan fəxr eləmək epizodu orada da yoxdur. Ona görə də demək cavab olacaq 1-ə 3, 2-yə də 2. Y bəndi. 23-ə baxaq. Nəsiminin ictimai fəlsəfi məzmunlu əsərlərində əhatə olunan məsələlərdən yanlış olan hansıdır? İctimai fəlsəfi məzmunlu əsərlərində deyir. Demək, təbiət mövzusuna yazdığı şeirlər. Demək, təbiət mövzusuna yazdığı şeirlər ictimai fəlsəfi məzmunlu şeirlərə aid deyil. Ona görə biri budur, bir yanlışdır. Dünyanın dərk edilməsi ilə bağlı düşüncələrin əks olunduğu şeirlər, bəli, bu var. Dünyanın faniliyi və onun vəfasızlığından şikayət motivlərinin əks olunduğu şeirlər yoxdur. Rəziliyi özünə, bu da yoxdur. Rəziliyi özünə peş edənlərdən narazı qaldığını göstərən, bu da yoxdur. Ona görə cavabımız olacaq 1, 3, 4, yəni B bəndi. 24-ə baxaq. Əsərlərdən biri gözəlin zahiri görkəminin təsvirinə həsr olunub. Gözəlin zahiri görkəminin təsvirinə. Əcəba bu huri üzlü məhibbədir ya pərim, elə bu. Burada gözəlin zahiri görkəmi əks olunub. Yoxdur vəfası dünyanın, aldanma anın alına xeyir, yüzün məndən nihan etmək dilərsən. Burada da zahiri görkəm deyil. Dilbəra mən səndən ayrı ömrü canı deyil, məndə sığar ki cahan, bu da deyil. Demək, 24-cü testdə düzgün cavabımız olur A bəndi. 25-də xanaların hər ikisində yazıla biləcək fikirləri müəyyən eləyin. Xanaların hər ikisinə yazıla biləcək əsər. Əsərin lirik qəhrəmanı baxaq görək. Burada necə müəyyənləşib? Sığmazam və Ağrımaz qəzəlləri əsasındadır. Birinci Sığmazam, ikinci Ağrımaz qəzəli. Burada sualda deyirdi ki, xanaların ikisinə də yazıla biləcək fikirlər. Yəni həm Sığmazama, həm də Ağrımaz qəzəlinə aid olan fikirlər hansılardır? Ona baxarıq. Birdə deyir ki, Sığmazama aid olanda deyir ki, qətiyyətlidir, fikirlərinin doğruluğuna inanır. Bu, bəli, ikisinə də aiddir. Bunu götürə bilərik. Demək, cavabımızın biri 1 ola bilər. Zahidin uydurmalarına görə nahaqdan soyulandır. Xeyr, bu ancaq Ağrımaza aiddir. Bura Sığmazama aid deyil. 3-də deyir ki, hürufiliyi təbliğ edən obrazdır. Bəli, 3-də ikisində də hürufilik təbliğ olunur. Şeirlərin hər ikisi hürufilik mövzusunda yazılıb. Ona görə 3 də bura daxildir. 4-də deyir ki, öz mövqeyini çəkinmədən ifadə edən qorxmaz obrazdır. Əlbəttə ki, bu da var. Çəkinmədən öz mövqeyini ifadə eləyir, qorxmazdır. 5-də deyir ki, tutduğu yolun ədalətli və doğru olduğuna ürəkdən inanır. Bəli, bu da var cavabımızda. Burada da deyir, hər iki şeirdə
İnanır ki, tutduğu yol ədalətlidir və doğrudur. 6-da deyir ki, Allaha, varlığa və məkana aid hər şeyin onda təcəlli tapdığına inanır. Xeyr, bu da sığmazama aiddir. Ona görə də bizim cavabımız olacaq 1, 3, 4, 5, yəni A bəndi. 26-ya baxaq. 26-da cəhil və namərd adamlar meydandan qaçar. Onların yeri görünər. Meydanın qədrini yalnız igid ərlər bilər. Bu fikirlər hansı beytdə əks olunub? Cəhli namərdin qaçan namərd günündə yeri var. Ər bilir meydan qədrin, kim qədərlər ağırmaz şeirindəki bu beytdədir. Elə A bəndinə deyir ki, cəhli namərdin qaçan meydan günündə yeri var. Demək, 26-da da bizim düzgün cavabımız olacaq A bəndi. Digəri, şişəmi üçün daşa çaldım, həqqi isar elədim. Bəli, şüşəni daşa vurdum deyir, daşa sındırıb, daşa salıb sındırdım. İçindəkiləri həqiqət onun içində olanlardır, isar elədim. Çeşmə əfəl ağrıdan arif bəsərlər ağrımaz. Kimsə güman zənn ilə olmadı həqqi ilə biliş. Şaha mehrindən midir, yoxdur vəfası dünyanın? Xeyr. Cavab olur elə A bəndi. 27-ci testə baxaq. Burada deyir ki, hansı əsərlərdə meydan sözündən hansısa bir məqsədlə istifadə olunub? Meydan sözündən. Nəsiminin Ağrımaz qəzəlində, bəli, bu şeirdə var. Orada ər bilir meydan qədrin, kim qədərlər ağrımaz misrası var. Demək, bir də var. Rəsulzanın Çınar ömrü şeirində. Çınar ömrü şeiri də, yəni ki, yadınızdadır. Orada da belə bir misra var ki, neçə meydan kölgəsi vardı dedilər, mübaliğə işlədərək. Demək, Rəsulzanın Çınar ömrü şeirində də var. 3-də Qılman İlkinin İntiqam hekayəsində. Bəli, bax, orada da var. Orada da, yadınızdadsa, orada da qadın, ermənini öldürən qadın, elə bil deyir ki, əyil, uşağı, körpəni deyir, götür ver. Çünki mən əyilə bilmirəm, yaralı idi, bilirsiniz, Xəzangül yaralı idi. Deyir, əyil ver, o əyiləndə bıçaq da Xəzangülün əlində idi. Əyiləndə deyir, birdən-birə elə bir onun kürəyi Xəzangülün gözünün önündə meydan kimi açıldı və xəncərlə ermənini öldürdü. Demək, Qılman İlkinin İntiqam hekayəsində də var. Səmədxunun Azərbaycan şeirində xeyr, orada yoxdur. Süleyman Rüstəmin Təbrizim şeirində orada da yoxdur. Demək, cavabımız olacaq elə B bəndi 1, 2, 3. Və baxaq indi 28-ci testdə yanlışı göstərin. Test 28-də. Yanlışı göstərin deyir. Nümunə işlənmişdir, doğru və yanlış. Ərşlə fərşü kafinun məndə bulundu cümlə üçün, kəs sözünü və əbsəm ol, şərh-ü bəyanə sığmazam. Burada mübaliğə işlənib, bəli. Sonra inversiya da var, məndə bulundu cümlə üçün, bulundu cümlə üçün. Kəs sözünü var burada. İnversiya var, mübaliğə var, alterasiya da var. Kaf, nun, alterasiya səslərin təkrarlanmasıdır, var burada və təzad. Təzad da var burada. Doğru fikirdir, düzdür. Demək, A doğrudur, biz yanlış axtarıq. B-də deyir ki, kimsə güman-ı zənn ilə olmadı həqqi ilə biliş, həqqi bilən bilir ki, mən zənn-i gümanə sığmazam. Burada da alterasiya var, inversiya da var, mübaliğə da var, təzad da, təkrir də var. Heç elə beytin özünü oxuyanda da burada hansı-hansıdır deməyə gərək yoxdur, doğru fikirdir, burada da var. Demək, bu da doğrudur, biz yanlış axtarıq. C-də deyir ki, gənc nihan mənəm mənuş, eyni əyam mənəm mənuş. Burada metafor var, təşbih var, inversiya var, mübaliğə var. Xeyr, burada gizli xəzinə mənəm. Təkrir var burada, yanlışdır bu. Yəni, gizli xəzinə mənəm, görən göz mənəm deyir. Metafor burada yoxdur. Ona görə yanlışdır. Burada yanlış yazıldığına görə bu cavabda biz bunu da doğru cavab variantı kimi hesab eləyəcəyik və sonraki variantlara baxaq. Zərrə mənəm, günəş mənəm, çar ilə pəncüşeş mənəm, surəti gör bəyanı ilə, çünki bəyanə sığmazam.
zərrə mənəm, təkrir var, mənəm sözləri var. Mübaliğədə var, inversiyada var, təzad da var, hamısı var. Burada hamısı var. Doğru fikirdir. Amma qarşısına yanlış yazılıb. Yanlış yazıldığına görə elə bizim düzgün cavabımız olacaq D bəndi. Çünki bu doğru idi. Y-yə də baxaq. Zat iləyəm, sifat ilə, qədr iləyəm, bərat ilə, gülşəkərəm, nəbat ilə, bəstə dəhanə sığmazam. Alterasiya var, təkrir, mübaliğə, inversiya, təzad hamısı var. Doğru da yazıldığına görə bu da doğru fikir olunur və deməli düzgün cavabımız olur elə D bəndi. Və baxaq 29-a. Doğru fikri göstərin. Nəsimi də doğrunu axtarıq. Nizami kimi yaradıcında yalnız lirik növdən istifadə etmiş. Xeyr, bu elə bura qədər heç ardını oxumağa dəymir, ehtiyac yoxdur. Çünki Nizami poemaları var, epik növdən də istifadə edib. Demək, A düzgün deyil. Beylidir ki, xəta kimi təbiət mövzusunda şeirlər yazmış. Kamil insan prinsipinə üstünlük vermişdir. Bəli, bu elə düzgündür da. Xəta kimi təbiət mövzusunda şeirlər yazıb və kamil insan prinsipinə üstünlük verib. Demək, cavabımız olacaq bu. Amma o birlərdə baxaq. Füzuli kimi lirik və epik növlərdə yazmış. Xeyr. Çünki Nəsimi epik növdə yazmayıb. C yanlışdır. Vaqif kimi gözəlləmələr yazmış. Gözəlin xarici gör. Xeyr. Bu da yanlışdır. Nizami kimi, çünki gözəlləmə heca vəzindədir, olur da, Nəsimidə yoxdur. Nizami kimi iki dildə divan bağlamış. Xeyr, Nizaminin bütün əsərləri yalnız fars dilindədir. Füzuli, Nəsimi iki dildə divan bağlayıb. Amma ana dilindən fars dilində, amma Nəsimdə bu yoxdur. Daha doğrusu, Nəsimi bağlayıb, amma Nizaminin əsərləri yalnız bir dildədir. Ona görə düzgün cavab elə burada olur B bəndi. Və baxaq 30-a. Nəsiminin hürufi ideyalara cəlb edən səbəb nə idi? Niyə görə Nəsimi, yəni hürufi şeirlər yazır, hürufi olur? Buna cəlb eləyən səbəb nədir? İnsanın şərəfli mövqeyə ucaldır. Elə bu da insanın şərəfli mövqeyə ucaldırması. A. Nəimiyə olan xüsusi münasibəti, Nəiminin qızı ilə evli olması, insanın xarici görkəminin təsvir edilməsi, təbiət mövzusunda şeirlərin olması. Hamısı var olmağına, amma hürufi ideyalara cəlb edən səbəb əslində insanın şərəfli mövqeyə ucaldılmasıdır. Ona görə düzgün cavab 30-da olacaq B bəndi. 31-ə baxaq. Bu beytlə şair nə demək istəyir? Çün bizə məlum olubdur, məniyə ümmül kitab, arifəm, səmimə sığmaz zahidin əfsanəsi. Müsəlmanların kitabı bizə məlumdur. Mən arif adamam, əfsanələrə inanmaram. Xeyr. Müsəlmanların kitabı bizə məlum olubdur. Mən arif adamam, əfsanələrə inanmaram. Fikir biraz uyğun gəlir, amma dəqiq ifadə deyil. Bizə bütün kitabların sirri məlumdur. Arif olduğumuz üçün əfsanələr bizə yaddır. Xeyr, bu da deyil. Müqəddəs kitabın əsas surəsi olan Fatihə surəsinin əsasını təşkil edən sirlər bizə, hüruflərə məlumdur. Bax, bəli, budur. Doğru cavab budur. Ona görə də arif olan adamlar, yəni hüruflər, ariflər deyəndə hüruflər nəzərdə tutur. Üçün zahidin dedikləri boş, mənasız sözlərdən başqa bir şey deyildir. Bəli, düzgün cavab olacaq C bəndi. Hürufilər bütün sirləri bilirlər. Onlar üçün gizlin heç bir sir yoxdur. Çünki onlar Allaha yaxın olan adamlardır. Onları aldatmaq doğru fikirlərdə olmağını, amma beytdə istənilən fikir deyil. Beytdə ifadə olunan fikir deyil. Hüruflər üçün gizlin heç nə yoxdur. Onlar Allahın ən yaxın xeyr. Yəni cavab olacaq C bəndi. 32-yə baxaq. 32. Görək 32-də müəllif nə deyir? Cədvəldəki uyğunluğu müəyyən eləyin. Uyğunluğu axtarıq. Sığmazam əsər haqqında yanlış, Ağrımaz haqqında doğru fikir. Demək, Sığmazam haqqında yanlış fikri, Ağrımaz əsər haqqında doğru fikri tapmalıyıq.
Mövzusu hürufilik, ideyası hürufiliyin təbliğidir. Bu doğru fikirdir. Doğru fikirdir, amma bizə uyğunluq axtarırıqsa, sığmazam haqqında yanlış fikir lazımdır. Əruz vəzninin rəməl bəhrində yazılmışdır. Bəli, bu var, çünki əruzun rəcəz bəhrində yazılıb, rəməldə yox. Yanlış fikirdir. Bizə də yanlış lazımdır. Əsərdə insanın Allahla eyni olması fikri aşılanır. Bəli, bu doğru fikirdir. Amma cavabımız olmayacaq, çünki biz yanlış axtarırıq. Sığmazam haqqında yanlış axtarırıq. Yəni ki, ardı o birisi səhifədədir, baxarıq. Ağrımaz haqqında doğru fikrə baxaq indi. Əruz vəzninin rəcəz bəhrində yazılıb. Xeyr, əruzun rəcəz bəhrində sığmazam yazılıb. Bu yanlışdır. Amma yanlış olduğuna görə biz bunu uyğunluq axtarırıq da. Biz bunu götürməyəcəyik cavab kimi. Çünki əruz vəzninin rəcəz yanlış fikirdir. Yəni biz bu haqda doğrunu axtarırıq. Yanlışdır. 1417-ci ildə şairin ölümündən öncə yazıldığı, bəli, bu doğru fikirdir. Demək, ağrımazı götürməliyik. Bu olacaq doğru fikir. Deməli, buradan 2 ilə 5-i götürürük. Sığmazam haqqında yanlış fikir 2, ağrımazam haqqında doğru fikir 5. Bunu götürməliyik və ardına baxaq. 6. 6-da deyir ki, bədii xitab, alterasiya, təzad və s. kimi bədii ifadə vasitələrinin bəli, bu doğru fikirdir. Bunu da götürməliyik, çünki ağrımazsam şeir haqqında doğru fikri götürürük. Demək, biz nələri götürdük? 2, 5, oradan 2, 5-i götürdük. Buradan da bu səhifədə də 6-nı götürdük hələlik. 7 ilə 8 ortaq fikir olmalıdır. İndi bu ortaq fikirlərə baxaq. Müəllif 4, 5 və 6-nın onda təcəlli tapdığını bildirərək, əslində insanın kamilləşərək Allah səviyyəsinə yüksələ biləcəyini söyləyir. Bu sığmazama aid deyil, sığmazama aid doğru fikirdir. Ağrımaza aid yanlış fikirdir. Amma ona görə bu cavab ola bilməz. Çünki biz ağrımaz haqqında doğru, sığmazam haqqında yanlış fikir olmalıdır ki, biz bunu orta fikir hesab edə bilək. Və 8. Zahidin əfsanəsinin nahaq soyulduğunu bildirən şair bunun haqq yolunda olduğunu söylüyor. Bəli, bu cavabımız olacaq. Çünki bu sığmazamda yoxdur. Sığmazam haqqında yanlış fikirdir. Amma ağrımaz şeir haqqında doğru fikirdir. Ortaq fikirdən də demək 8-i götürürük. Ona görə cavabımız 2, 5, 6, 8 eləyəcək A bəndi. Demək doğru cavabımız olur A bəndi. İndi baxaq 33-ə. Biri Nəsimliyə aid doğru fikirdir. 33. Nəsimliyə aid doğru fikir axtarırıq. Yaradıcılığının zirvəsini təşkil edən poemalarında demək A heç. Çünki poema sözünə çatanda heç ardını oxumağa dəymir. Nəsiminin poeması yoxdur. Heca vəznində elə bu da getdi. Çünki heca vəzni də əvvəldən demişik yoxdur. Yaradıcılığına daxil olan əsərlərin böyük bir qismi hürufiliyin təbliğinə həsr olunmuşdur. Bəli, bax bu doğru fikirdir. Nəsimiyyət doğru ki, demək cavabımız olacaq C bəndə, amma D-dən Y-yə də baxaq. Məhəbbət mövzusunda yazdığı şeirlərdə hürufiliyin və sufizmin təbliği əsas yer tutur. Xeyr, məhəbbət mövzusunda yazdığı şeirə dünyəvidir. Orada məhəbbət əsas yer tutan hürufilik, sufizm yoxdur. Yanlış fikirdir. Təriqət şeirinin əsasında məhəbbətin və xeyr. Bu da yanlış fikirdir. Təriqət şeiri məhəbbət deyil. Ona görə də bu da yanlış fikir. Düzgün cavabımız 33-cü testdə olacaq C bəndi. Davam edək 34. Ağrımaz şeirinə dair yanlış fikirlərin sayı nə qədərdir? Ağrımaz şeirinə dair yanlış fikirlərin demək 34-ə baxırdıq. Müəllifin hürufi şeirlərindən deyir, bu doğru fikirdir. Biz axtarıq yanlışların sayını. Zərrə də günəş də odur, ağrımaz da deyil. Bu yanlışdır. Biri bu, çünki zərrə də mənəm, günəş mənəm, bu sığmazam şeirindədir. 4 müqəddəs ünsür. Bu da elə yanlışdır. Çünki bu da sığmazam qəzəlinə aiddir. Bədəni başdan ayağa qədər soyusa da ağrı hiss etmir. Bəli, bu doğru fikirdə ağrımaz haqqındadır və doğru fikirdir. Bu da heç. Məktəb beytdə özünə müraciət edərək, xeyr, özünə müraciət yoxdur. Yanlış fikirdir. Ya sığmazam, ya da ağrımaz şeirində müəllif adını çəkir. Amma müraciət deyil. Elə bir belə deyir də, soyun ey murdar sallaqlar Nəsiminin tənin. Murdar sallaqlar, qəssablar dediyi şəxslərə müraciət eləyir.
özünün də adını çəkir, ancaq müraciət yoxdur. Demək bu da yanlışdır. Ona görə 2, 3 və 5 yanlışdır. Cəmi olur 3 dənə. Düzgün cavabımız da olacaq C bəndi. Və baxaq indi 35. Görək 35-də nə deyir? Əvvəlcə testi yuxarı qaldıraq. 35 deyir ki, mərkəzə yazılacaq fikri müəyyən edin. Baxaq görək burada nə deyir? Allah insanda təcəssüm edir. İnsan özündəki ilahi ruhu dərk etməlidir. İnsan əqli, mənəvi təkamül yolu keçməlidir. Kamil insan Tanrı səviyyəsinə yüksələ bilər. Bunlar nədir? Bunlar hierofilikdir. Hamısı hierofilikdir burada göstərilənlər. Yəni hierofilik sisteminin əsasını təşkil edən bu fikirlərdir. Baxaq cavablarda məhəbbətin təcəssümü deyil, sufizmin təbliği deyil, təbiətin oyanışı deyil, kamillik deyil, hierofiliyin ideologiyası. Cavab olacaq Y bəndi. Yəni hierofiliyin ideologiyası düzgün cavabımız olacaq 35-də. Y bəndi. 36-ya baxaq. Sığmazam şeirinin lirik qəhrəmanı haqqında doğru fikirlərin sayı neçədir? Doğru fikirlərin sayını axtarırıq. Cahana sığmır. Bəli, bu doğru fikirdir. Demək, cahana sığmır doğrudur. Biz doğruların sayını axtarırıq. Məkana və varlığa sığmır. Məkana və varlığa, bəli. Kövnü məkana sığmazam deyir. Onu şərh etmək mümkün deyil. Şərh bəyana sığmazam deyir, bəli. Ayətə və şanədə sığmır. Ayətə, şanə sığmazam. Bu da doğrudur. Demək, burada 4 fikir var. 4'ü də doğrudur. Digərlərinə baxaq. Gizli xəzinədə görən gözdə odur. Bəli. Gənc Nihan, mənəm mənuş, eyni əyan, mənəm mənuş. Gənc Nihan mənəm, gizli xəzinə mənəm, eyni əyan, görən gözdə mənəm deyir. Bu da doğrudur. Qiymətli gövhərlərin çıxdığı quyu odur. Bəli, gövhər ikam mənəm deyir. Bu da doğrudur. Qədir və Bərat gecələri də odur. Hamısı doğrudur. Demək, hamısı doğrudur. 4 dənə orada idi, 3 dənə burada, 7 dənə fikir. Düzgün cavabımız olacaq B bəndi. Və 37-yə baxaq. Sığmazam şeirinin forma xüsusiyyəti ilə bağlı yanlış fikir hansıdır? Sığmazam şeirinin forma xüsusiyyəti ilə bağlı yanlış fikirə baxırıq. Şair qeyd edir ki, bu dünyaya sığsa da iki dünya ona sığmır. Yanlış fikirdir bu, amma bu məzmuna dair yanlış fikirdir, formaya dair deyil. Biz axtarırıq ki, bu testlər bu şəkildə düşəndə diqqət eləməliyik. Forma xüsusiyyətini deyir burada. Deməli, formaya aid yanlış fikirə tapmalıyıq. Son beytdə özünə müraciət olduğu üçün məktəb beyti adlanır. Sığmazam şeirinin forma xüsusiyyəti ilə bağlı yanlış fikir hansıdır? Son beytdə özünə müraciət yoxdur. Bu da yanlış fikirdir, amma bu da məzmun xüsusiyyətidir. Müəllif gövhərlərin çıxarıldığı gizli xəzinənin onda təcəlli tapdığını bildirir. Doğru fikirdir, amma məzmundur. Əruz vəzninin Rəcəz bəhrində yazılmış rədifdən istifadə edilmişdir. Forma xüsusiyyətidir, doğru fikirdir. Bədii təsvir ifadə vasitələrindən gömbol istifadə edilmişdir. Bu da doğru fikirdir. Demək, bu testimizdə problem var. Əslində yoxdur. Bir də baxaq testə. Sığmazam şeirinin forma xüsusiyyəti. Şair qeyd edir ki, o bu dünyaya sığsa da iki dünya ona sığmır. Yanlış fikirdir, amma məzmuna dair yanlışdır. Beytədir ki, son beytdə özünə müraciət olunduğu üçün məktə beyti adlanır. Məktə beyt doğru bu forma xüsusiyyətinə aid olan beyt elə bir variant bir dənə budur. Amma yanlış fikirdir, çünki son beytdə özünə müraciət yoxdur. Orada deyir ki, gerçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm deyir. Ona görə cavabımız B bəndə olmalıdır. Çünki məktəb beytdir, amma müraciət yoxdur. Forma xüsusiyyətinə aid yanlış fikir budur. B bəndi olur. Digər variantlara da baxdıq. 38-ə baxaq. Aşağıdakı xüsusiyyətlər hansı sənətkara aiddir? Yazdığı qəzəllər həcminə görə böyük olduğu üçün kiçik qəsidə təsiri bağışlayır. Bəli, bu Nəsimidir. Yaradıcılığında lirikaya üstünlük vermiş, ona görə yalnız lirik növdə, bu da doğrudur. Adı əsrlərlə əfsanələrə, rəvayətlərə qarışmışdır, Nəsimidir. Əvvəl sufizmə meyl etmiş, sonralar təriqət şeirlər yazmışdır. Sufizmə meyl edərkən təxəllüsü də fərqli olmuşdur.
Bəli, sufizmə meyl edərkən bilir ki, Nəsimi ilk şeirlərini Hüseyni təxəllüsü ilə yazıb, sonralar Nəsimi təxəllüsünə keçib. Bütün fikirlər aiddir Nəsimiyə. Ona görə 38-ci testdə cavabımız olacaq A bəndi. Düzgün cavab A olur. Və baxaq 38-ə. 38-də nə deyir? Verilən fikirləri əsərlərə görə qruplaşdırın. Sığmazam və ağrımaz. Fikirləri biz bu 1 və 2-yə uyğun olaraq qruplaşdırmalıyıq. 4, 5 və 6 onda təcəllü tapır. Demək, burada qeyd eləyək, sığmazam və 1, bir də 2. 4, 5, 6 onda təcəllü tapır, 1 sığmazama aiddir. Zadin əfsanəsi 2, 2-yə aiddir. Gizli xəzinə görən göz 1-ə aiddir, sığmazama aiddir. Gizli, bunu dedik, şüşəni daşa çalıb həqiqəti izhar eləyən ağrımazam şeirinə aiddir, 4. Cismi sər taqədəm yarılır, soyulur desək, 5-də aiddir ağrımaza. Haşimi də Qureyşi də odur, bu da aiddir sığmazama. Gerçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm deyir. Demək, 1-də 1, 2, 6, biri sığmazama aiddir, 1, 2, 6 və 2-yə ağrımaza da aiddir, 2, 4, 5. 1, 2, 1, gizli 1, 3, 6 daha doğrusu 2-ni buraya yazmışıq. 1, 3, 6, 2, 4, 5 düzgün cavab olur A bəndi. Və ardına baxaq. Sonuncu testimizdir deyəsən, 40-cı test. Aha. Hansı fikirlə verilən cümləni tamamlamaq olar? Nəsimi təriqət şeirlərində hürufi görüşlərini əks etdirib tamamlamaq olmaz deyir, olmaz. Olmaz deyirsə, demək, hürufi görüşlərini əks etdirib tamamlamaq olar. Qətiyyətli fikirlərini hökmlə bildirən qorxmazdır, bu da olar. Dünyəvi məhəbbət, gözəllik və təbiət tərənnüm olunur, xeyr. Bu təriqət şeirlərinə aid deyil. Ona görə 40-cı testdə düzgün cavab olacaq C. İnsan həm ilahi, həm də bəşəri keyfiyyətlərə malikdir, bəli. Yar, dilbər sözləri ilahi gözəlliklə bağlıdır, bəli. Demək, düzgün cavab olur. 40-cı testdə düzgün cavabımız olur C bəndi. Bax, belə Nəsimiyə aid testlər və burada olan testlərin izahı. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun.